El Al Ala En Uca Suresi Mekke'de nazil olmuştur. 19 ayedir. Bismillahirrahmanirrahim Bağışlayan ve mehriban Allah'ın adıyla. Sebih İsme Rabb bikan alna en üstün ve uca olan Rabbinin adını paç ve müqaddəs tut. Dil ilə onun paçlığına sitayiş et. Qəlblə onu hər bir əyb və noksandan paç bil. Və ona məxsus adları ondan başqasına aid etmə. O adları təhrif etmə və nalayiq yozumlar etmə. اَلَّذ۪ي خَلَقَ O kez her bir varlığı halk etti ve onun tərkib hisselerini yaratılışındaki esil məqsədə uygun olarak kaydıya saldı, nizamladı. قَدَّرَ Ve o kez ki Hər bir məxluq üçün kəmiyyət və keyfiyyət baxımından bir əndazə ölçü qoydu. Beləliklə də onları öz kamililiklərinə doğru yönəltdi. Vallazi xorəcəl mərua O kəs ki, yerin köksündən otlaq çıxartdı. فجعله Al elvan renglere boyandıktan sonra onu kara renkli guru çörçöpe döndürdü. Sen uqri'u kefela Ya Peygamber tezliyle sana bütün Kur'an'ı Əzəli elmində və lövh-u məhbuzda olan əsl tənzimi ilə oxudarıq belə ki əsla unutmazsın. İll Allahın istediyindən başqa ki əsla istəməz də. Lakin onun qudratı daim məhvuzdur. Həqiqətən o aşkar olanı da gizli olanı da bilir. <-Yusra> və səni yəslərü l-yusrə və səni dəvətdə və hidayətdə olan ən asan yol üçün hazır və müəssər edərik. vəkir inna fa'adtu-mikra əgər öyüd nəsihət fayda verəcəksə onlara öyüd nəsihət ver. zəyəzənkəmun yəxşə Allahdan qorxmaq qabiliyyətinə malik olan şəxs tezliklə öyüd nəsihət alacaqdır. Ve tajannabuha l-ashqa am badbax şəxs və Allahdan qorxmayan ondan öyüd nəsihətdən uzaqlaşar. اَلَّذ۪ي النَّارَ O kez ki en büyük oda gireceği ve yanacaktır. ثُمَّ Sonra ise orada ne hakikaten öleceği ve ne de rahat yaşayacaqdır. Həqiqətən, nicat tapdı o kəs ki, özünü fəsaddlı əqidələrdən, əxlaqi rəzalətlərdən və çirkin əməllərdən paq etdi, təkamülə yetişdi və zəkat verdi. Ve öz Rabbinin adını zikretti ve namaz kıldı. Bel tu'firun el hayata dunya. Lakin siz o nicatın sorağına getmirsiniz. Eksine siz dünya hayatını üstün tutursunuz. Halbuki ahiret daha hayırlı ve daha bağlıdır. İnna Həqiqətən bu deilənlər mənəvi paçlıq və nicat, öyüd nəsihat və namaz, dünyanı axirətdən üstün tutma bütün keçmiş səmavi kitablarda yazılmışdır. İbrahimin və Musa'nın kitablarında